Son günlər Azərbaycan klub futbolunda ən çox müzakirə olunan mövzulardan biri Qarabağın qapıçısı Andrey Vunev ilə yeni müqavilə ilə bağlı danışıqların detalları olub. Məhz bu məlumatı paylaşan olub və qeyd olunub ki, Rusiya millisinin qolkiperi maaşını 3 dəfə artırmaq istəyir, illik 200 min dollardan 600 minə. Azarkeşlər 32 yaşlı qolkiperin iştahının yüksək olmasına müxtəlif reaksiyalar veriblər, baxmayaraq ki, burada qəribə heç nə yoxdur. Lunev Alman Bayerindən gəldi, vətənində Rusiyada, maaşların ən yüksək olduğu Zenitdə oynadı. Üstəlik, o qədər də gənc deyil və futbolçu karyerasını bitirdikdən sonra rahat həyat haqqında düşünmək hüququ var. Çox mədəni və nəzakətli insan təəssüratı yaradan, müsahibədən heç vaxt imtina etməyən, ən əsası isə kifayət qədər təvazökar olan onunla şəxsən ünsiyyət qurmaq imkanım oldu. Ancaq hər bir insanın, bizim hamımız kimi, öz mənfi cəhətləri var. Belə olan halda Lunev öz agentlərini zəif seçir. Təbii ki, hər bir agentin israrlı və müəyyən dərəcədə təkəbbürlü olması vacibdir, lakin qapıcı agenti Anton Smirnova xas olan qalmaqal və şov yaratmaq istəyi artıq ona yox, müştərisinə mani olur. Smirnov tez-tez söhbət edir və çox danışa bilir. Palatasını yöndəmsiz vəziyyətə salır və şişirdilmiş danışıqlar mövzusu pik nöqtəyə çevrilir. Belə ki, agent Ağdam klubunu danışıqların təfərrüatlarını sızdırmaqda ittiham edib, baxmayaraq ki, özü də oxşar şeylərdən sağa-sola danışıb. Bu hərəkətləri ilə o, Lunevin tam bir mövsümdən az müddətdə yığdığı kluba etdiyi bütün xidmətləri məhv edir. Şəxsi söhbətlərin birində agent artıq etiraf edib ki, söhbət məhz bu məbləğdir. Amma həqiqətən də biz fasilə verə bilməzdik. Mətbuata sızan məlumatlar bir gün ərzində xəbər lentindən yoxa çıxacaq və tezliklə unudulacaq, bundan sonra sakitcə danışıqlara davam etmək olardı. İndi tərəflər əməkdaşlığı pozmaq riski daşıyır, çünki hamı bilir ki, Qarabağ bu cür qalmaqalları sevmir və belə məsələlərə prinsipial yanaşır. Və bu, Andrey Lunevin forma almağa başladığı və Rusiya millisinə qayıtdığı an idi. Ona görə də onun təkcə Azərbaycandakı gələcəyi haqqında deyil, həm də agentini dəyişmək barədə düşünməsinin vaxtı çatıb. Britaniya mətbuatı iddia edir ki, Newcastle United Andrey Lunevi transfer etmək istəyir. Mövsüm əvvəli də oyuncu ilə maraqlanan İngiltərə klubu onun formada olmaması səbəbindən ehtiyatlı davranışdı. Məlumata görə təcrübəli qolkiperin komandamızdakı performansını daim diqqətdə saxlayıb və Andreyin durumundan məmnun qalıb. Bildirilir ki, İngilislər mövsüm sonu sərbəst qalacaq oyuncuya təklif yollayacaqlar. Lunevdan yaranan gərginlik rəhbərliyin yeni qapıcı axtarışına çıxmasına səbəb olub. İddia olunur ki, komandamız Dinamo Zagreb'in 25 yaşlı qapıcısı İvan Nevistili transfer etmək üçün hərəkətə keçib. Bildirilir ki, rəhbərlik Xorvatiyalı qapıcını Lunev gəlməzdən əvvəldə transfer etmək istəyir. Lakin bu keçid o zaman baş tutmayıb. Qeyd edim ki, hazırda İvan Nevistilin transfer marketdə dəyəri 850 mindir. Daha faydalı məlumat almaq üçün abunə olun və videonu bəyənin.